Azərbaycan dilində xəbərlər proqramı müavinin 18:00 olan buraxılışı efirdədir. Studiyada Leyla Küpərovadır. Ölkə miqyasında pis hava şəraiti və yollara qoyulan qadağa, intensiv qar paytaxtda problemlər yaradıb, bir yeniyetmə xəsarət alıb və bir neçə avtomobilə ziyan dəyib. Tbilisiyə bitişik ərazilərdə xüsusilə ağır vəziyyət qeyd alınıb. Tbilis servisdən verilən məlumata görə, təmizləmə işləri və yollara duzun səpilməsi prosesi axşamdan başladı və bu vaxta dək davam etdirilir. Sərt Tbilisi meri avtomobillərində qırş təkəri olmayan sürücülərə müraciət edib və hərəkətdən yayınmağa çağırıb. Qaxa Qalacanın sözlərinə görə, Tbilis servis texnika bütün gecə boyu fəaliyyət göstərir və şəhərin küçələrində bu dəqiqələrdə də duzun səpilməsi davam etdirilir. Mərkəzi magistrallarda pis hava şəraiti ilə məhdudiyyətlər tətbiq olunur. Bu vaxt üçün Rikoti tunelində intensiv qar yağır. Nataxtaridən başlayaraq Rikoti tuneli də daxil olmaqla qoşqulu və yarım qoşqulu qolu nəqliyyatın hərəkəti qadağandır. Ərazidə texnika işləri, yolun Qudauri-Kobi hissəsində də hərəkət qadağan olunub. İntensiv qar və aşağı temperatur səbəbilə qar uçqunun təhlükəsi yüksəkdir. Məhdudiyyət bütün növ nəqliyyat vasitələrinə şamil olunur. Tbilisi-Sənak ilə Selici avtomobil yolunun bir hissəsində hərəkət məhdudlaşdırılıb. Qombori tunelində də intensiv qar yağır. Telavi yol idarəsindən verilən məlumata əsasən görüş məsafəsinin pis olması səbəbilə Vaziyani-Qombori-Telavi avtomobil yolunda hərəkət məhdudlaşdırılıb. Qombori kəndindən Tbilisi istiqamətində isə avtomobillər sərbəst şəkildə hərəkət edə bilirlər. Çoxlu qar yağdığına görə Mesia-Kobi-Uşkeli yolunun bir hissəsi bağlıdır. Sonetdə qarın hündürlüyü 1 metrə çatır və bu da təmizləmə işlərinə maneçilik törədir. Daxili kənd yolları və Mestiya, Civari, Zugdidini birləşdirən mərkəzi yolda texniki sistematika şəkildə işləyir. Səhər saatlarından itibarən Samagrolu bölgəsində də qar yağır. Mərkəzi yollarda aktiv şəkildə yollara duz səpilir. Qanunverici orqan parlament seçkiləri ilə əlaqədar müvəqqəti istintaq komissiyası təsis edib. Məsələ ilə əlaqədar səs vermə bugünkü plenar iclasda keçirilib. 78 deputat məsələnin lehinə səs verib. Əleyhinə isə heç kim səs verməyib. Qətnamə layihəsinin Gürcü Arzusu fraksiyasının sədri Mamuqam Dinaraca təqdim edib. Dinaracın sözlərinə görə komitənin tərkibini prosedur məsələlər üzrə komitə 3 gün ərzində təşkil edəcək. Bazar ertəsindən etibarən 180 yeni mikroavtobus paytaxtda sərnişinlərə xidmət göstərəcək. Qaxa Qalacının dediyinə görə, ümumiyyətlə 300 mikroavtobus alınıb və onlardan 120-si artıq işləyir. Tbilisi merinin sözlərinə görə ilin sonuna kimi tamamlanacaq sarı rəngli avtobusların dəyişdirilməsi prosesi gedir. Britaniyada koronavirus növü dünyanın artıq 94 ölkəsinə yayıldı. Cənubi Afrika növü 46 ölkədə, Braziliya və Yaponiya növü isə 21 ölkədə yayılıb. Məlumatı Ümumdünya Səhiyyə Təşkilatı yayır. Mütəxəssislər koronavirusun fərqli variantlarının daha geniş yayıldığını, çünki bütün hallarda aşkar olunmadığını irəli sürürlər. Xüsusi narahatlıq virusun orijinal versiyasından daha çox yoluxucu olan İngiliz versiyasıdır. Statistikaya gəlincə isə dünyada koronavirusa yoluxanların ümumi sayı 110 milyonu keçib. Gürcüstanda 486 yeni koronavirusa yoluxma halı qeyd alındı, 13 nəfər dünyasını dəyişdi. Ötən gün 19192 test keçirildi. Bugün müsbət göstərici işi tam 53% idi. 7 günün göstəricisi isə 2.4%. Həmçinin bir gün ərzində 499 pasiyent sağaldı. Bir gündə koronavirus səbəbilə tədqiq edilmiş 512 qaydan pozulması hal aşkar edildi. 68 nəfər səhər 9-dan axşam 5-ə qədər hərəkət etdiyinə görə cərimələndi. 444 vətəndaş isə maskasız hərəkət etdiyinə görə hüquq mühafizəçilər tərəfindən cərimələndi. Ona edək, Biznes Asosiasiya baş nazirə müraciət edərək, Hökuməti və Koordinasiya Şurasının iqtisadiyyatı tam bərpa etmək üçün daha təsirli addımlar atmağa çağırır. Müraciətdə yazılıb ki, asosiasiyalar yerdəyişməyə tədbiq olunan qadağan 2 saat geri çəkilməsini, komendant saatin axşam saat 9 əvəzinə 11-ə qədər uzadılmasını tələb edirlər. Həmçinin həftənin digər günlərində fəaliyyət göstərən müəssisələr üçün şənbə-bazar günləri iş məhdudiyyətlərinin qaldırılması 22 fevraldan isə, İşsə restoran sektoru üçün qapalı yerlərdə də ziyarətçilərin qəbul edilməsi, icazənin verilməsini tələb edirlər. Çox sayda saxta pul satma faktı ilə əlaqədar saxlanma. Hüquq mühafizə orqanları bir Türkiyə vətəndaşını saxladılar. İstintaq zamanı məlum olub ki, bu ilin yanvar ayında təqsirləndirilən şəxs istintaq hərəkətləri nəticəsində sonradan çıxarılan 200 ədəd saxta 100 dollarlıq əskinaslar satıb.
Bu sizin 18.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.